Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Səməd Səmədov son mənzilə yola salınıb. Müğənninin nəşi dəfn olunmaq üçün Yasamal qəbristanlığına aparılıb. Onunla vidalaşmağa gələnlər arasında sənət dostları da yer alıblar. Mərhum sənətçinin oğlu media nümayəndələrinə çəkiliş etmək üçün imkan verməyib. O, media nümayəndələrinin qəbristanlığa buraxılmasına icazə verməyib. Qeyd edək ki, Səməd Səmədov 74 yaşında ötən gün vəfat edib. O, bir neçə gün əvvəl koronavirusa yoluxub və xəstəxanaya yerləşdirilib.